Sərdar bəy, nəhayət növbə artıq general-mayora çatıbsa, yəni ondan yuxarıda zəncirin, ondan yuxarıdakı halqalarına da növbə çatacağını düşünmək olarmı? Təbii ki, Tərtər hadisələri ilə bağlı bu yeni gəlişmələr onu göstərir ki, artıq Tərtər hadisələrinin bir avarsa təşkilatçıları və rəhbərləri istintaqa cəlb edilməyə başlanıbdır. Burada bizi maraqlandıran belə bir sual var. Burada da dediniz ki, heç bir əsas olmadan şəxsi heyətə işgəncə verib, qeyri-qanuni hərflərlə gedib. Sual doğru, bu Bəkir Orucovun və digər generalların nə kimi maraq ola bilər ki, heç bir günah olmayan insanları cinayət məsuliyyətinə cəlb eləsin, işgəncələr versin, işgəncələr altında onların 11 nəfəri öldürsün, xeyləm adamı şikəst eləsin və s. və s. Əslində, baxsan, istintaqın bir nömrəli vəzifəsi bu sualın cavabını tapmaqdır. Nə üçün bu generallar, bu adamlar, bu yüksək rütbəli məmurlar öz ordularının şəxsi heyətinə qarşı bu cür geniş miqyaslı beynəlxalq hüququndan cinayət hesabından əməllər törətməklə bu əməliyyatı həyata keçirdir. Bu sualın cavabı tapmayana qədər biz Tərtər hadisənin mahiyyətini aydınlıq gətirə bilməyəcəyik. Bu da söhbət hansısa bir ordudakı xainlərin aşkar edilməsindən getmir. Bu çox asanlıqla bunu aşkar eləmək olar. Çünki ordunun özündə də bir kəşfiyyat var, o var, bu var. Və bu cürə adamları vaxtında aşkar edib üzə çıxartmaq, aydın və təhsil vermək dəlillərlə çox asandır. Amma burada görürsünüz, heç bir günaha olmayan yüksək rütbəli məmurlardan tutmuş aşağı rütbəli məmurlar, sıra və əsgərlərə qədər dövlətin və xalqın qarşısında xidmət göstərən, aprel döyüşlərində kifayət qədər qəhrəmanlıq göstərən, igidlik göstərən şəxsi heyət bu cürə ağır bir proseduradan keçirilib. Ona görə də mənə elə gəlir ki, kimlərin həbs olunması bu aydın məsələ, hər bir adam fərdi qaydada öz əməlinə cavabdehliyi daşıyır və qanun tələb eləyir ki, şəxsi məsuliyyət dairəsi müəyyən edilsin və hər bir adam o roluna görə cəzalandırsın. Amma bütünlükdə bu bir kollektivin həyata keçirdiyi bir cinayətdir. Ona görə burada biz təşkil olunmuş bu cinayətkarlığın kim tərəfindən təşkil olunub, nə məqsədindən təşkil olunub, niyə bu hadisələr həyata keçirilib, nəyə görə bu hadisələrlə bağlı istintaq bu qədər yanlış gedib, qeyri-qanuni məhkəmələr qərarı çıxarıb, bu məhkəmələrə qeyri-qanuni qərarları çıxarması kim göstəriş verib, müstəxnitlərə qeyri-qanuni qərarların hazırlanıb məhkəməyə təqdim edib, kim göstəriş verib və nəhayət, uzun illər bu məsələni ötbasdə eləmək, ictimaiyyətə çatdırılması, eləcə də dövlət başına çatması qarşısını kimlər alın və nə məqsədir? Yəni, böyük bir çetədən, böyük bir şəbəkədən söhbət gedə bilərmi? Bu söhbət Azərbaycan dövlətinə qarşı, Azərbaycan ordusuna qarşı, Azərbaycan xalqına qarşı mütəşəkkil bir cinayətkar dəstlərinin xarici dövlətlərin tapşırığına həyata keçirdiyi nəyi bir təxribatdan gedir. Mən bunu bu cürədə qiymətləndirirəm. Ona görə də istintaq burada, dövlətlərin burada əlinin olub olmaması mütləq aydınlaşmalıdır. Bu Orucov haqqında olduqsa bundan əvvəl də mənfi fikirlər var. Onu demək istəyirdim Sərdar bəy. Deməli, bu adam ötən il sentyabr ayının 27-sinə qədər Naxçıvansk adına hərbi liseyin rəisi olubdu. Bəli. Və orada da rüşvət alması ilə bağlı narazılıqlar, yəni faktlar olubdu. Amma oradan azad olunub gətirib Müdafiə Nazirliyində idarə rəisi qoyublar. İndi görün, burada sual olunur da. Bax, bu qədər cinayət törətmiş adamları, general rütbəsini kimlər təşəbbüs qaldırıb verib, alıblar? Bunlar necə Müdafiə Nazirliyində yüksək rütbəli vəzifələrə gətirilir? Biz Azərbaycanda son vaxtlar nazirlərin, komitə sədrlərin, ayrı-ayrı adamların, eləcə də başqa sahədə işləyən generalların nəhəng cinayətləri ilə tanış oluruq. Hökumət özü bunu aşkar eləyir. Onda sual olunur, bu qədər mənəvi cəhətdən aşılanmış, hər cürə cinayətə getməyə hazır olan insanlar necə olur ki, Azərbaycan cəmiyyətində belə yüksək vəzifələr tuturlar, qısa müddət ərzində heç bir əsas olmadan belə yüksək rütbələr alırlar, general rütbəsi və s. və s. Sonra da tutduqları vəzifədə özlərinin o şəxsi keyfiyyətsizliyi ilə bağlı daha ağır cinayətlər törədirlər. Bu da başqa bir problemdir. Azərbaycanda rütbələrin verilməsi, Azərbaycanda adamların vəzifələri təyin edilməsi, Azərbaycanda ümumiyyətlə bu rütbəli məmurların, eləcə də vəzifələrin üzərində dövlət nəzarətinə keçirilməsi, bu da tamam başqa bir ciddi bir problemdir. Məsələn, bu adam əgər rüşvətdə ittiham olunubsa, indi Müdafiə Nazirliyindən tələb eləmək lazımdır ki, bu adamı aşağı vəzifədən çıxartmaq, ordudan uzaqlaşdırmaq, cəzalandırmaq əvəzindən daha böyük bir vəzifə niyə ki, özdə nəyə? Orduda mənəvi psixoloji vəziyyətə rəhbərlik eləyən bir strukturu başına gətiriblər. Yəni, burada bir atalar misalı quzunu qurda tapşırmaq. Və təbii ki, bu adam da
Orada da görünür vəzifəyə gəlməsi müqabilində bunun qarşısına şərt qoyublar ki, bu cinayəti törədirsin, bu da törədirsin. Ona görə də burada biz bu mütəşəkkil cinayətkar dəstələrin dairəsinin dəqiq müəyyən edilməsinə çalışmalıyıq. Əgər Müdafiə Nazirinin əli varsa, o da istintaqə cəlb olunmalıdır. Əgər Respublika Prokurorunun əli varsa, o da istintaqə cəlb olunmalıdır. Eləcə də Prezident aparatında bu işlə bağlı məsul şəxslərin bu cinayətdə əli varsa, hamı heç kəsə güzəştə getmədən bu cinayət məsuliyyətinə cəlb olunmalıdır. Çünki buradakı cinayət, bu tərtər cinayəti bizim başa düşdüyümüz kimi ayrıca bir şəxsiyyət əleyhinə cinayət deyil. Bu dövlət əleyhinə törədilmiş bir cinayət özüdə birə bir nəy mütəşəkkil cinayətkar dəstələrinin əleyhinə. Aydındır. Hörmətli tamaşaçılar, yayımızı bəyənin, paylaş. Sərdar bəy, sosial şəbəkələrdə ictimaiyyət arasında narazılıq əsasən ondan ibarətdir ki, istintaq düzgün aparılmır. Yəni bu mənada bundan sonra baş prokurorun birinci müavini Şəfaət İmranov və hərbi prokuror Xanlar Vəliyev bu istintaq müddətində tutduğu vəzifədən sizcə azad olunmalıdırmı? Onlar nəinki vəzifədən azad, onlar özləri də istintaqa cəlb olunmalıdır. Çünki hətta bu işgəncələrdə baxmayaraq ki, bəzi şahidlər deyir ki, bunlar işgəncələrdə iştirak eləyiblər də, bilirsiniz. Hətta bu işgəncələrdə iştirak eləməsələr belə, onların konkret olaraq prokuror nəzarətindən hətta keçirdiyi bir vaxtda bu cür ağır dövlətə cinayətlər baş veribsə, ən azından bunlar vəzifələrinin öhdəsindən gəlməyiblər, səhlənkarlıq eləyiblər, vaxtında bu cinayətkar dəstələrini ifşa edib cəzalandırmayıblər və onlarla adamın ölümünə səbəb olan bir zəmin hazırlayıblar. Ona görə də bu adamları kənardan saxlamaq, güya bunlar elə prokuror kimi, bunların özləri də bir alasdır cinayət məsuliyyətinə cəlb olunmalıdır. Burada baxın, əgər söhbət ortalıqda belə bir cinayətdən gedirsə, burada cəza məsələsində heç kəsə güzəşə getmək olmaz. Heç kəsə güzəşə getmək olmaz. Çünki sabah bunlar başqa bu cür cinayətləri törətməcəyinə heç kəsin belə deyəndə qarantı yoxdur. Heç kəs təminat verə bilməz ki, bu adamlar yenidən hansısa bir qrup təşkil edib belə bir cinayətlə törətməyəcək. Deməli, tərtər hadisələrdə... Nəyə görə mən başım cımır, bu xanlar vəliyə vəzifədə qalmalıdır. Azərbaycanda prokuror yoxdur, müstəntiq yoxdur, hüquqşünas yoxdur. Nəyə görə haqqında bu qədər ittihamlar irəli sürülən və aydın şəkildə özünün də etiraf elədiyinə görə istintaqa qədər bir nəfər ikinci altında ölüb, sonradan da bunun istintaqa rəhbər elədirdi. 10 nəfər istintaq altında ölüb. Və bu qabaqcadan bilib ki, burada nə işgəncələr var, bu barədə nə prezidentə məlumat verib, nə müdafiə nazirinə məlumat verib. Əksinə deyirdi, belə bir şey olmayıb, mənə belə bir söz deyirdi. Uzun müddətdə bəli gizlədirdi, deyirdi, belə bir şey olmayıb, artıq istintaq qutarıb, xainlər hamısı cəzalanıb, sonradan demək o şey, Tərtər hadisəsinin qurbanları bu məsələdə inadlı bir müqə tutduğundan sonra məcbur oldu, artıq özü də etiraf edəcək, bəli, burada cinayətlər oldu. Yaxşı, sən bir prokuror kimi 7 il ərzə bu cinayəti nə gizlədir? Lap tutaq ki, sən işgəncə verməmsən, sənin əlin olmuyor, sən bu cinayətdə iştirakçısın. Niyə cinayəti gizlədir? Cinayəti bilib gizlətmənin özü bir cinayətdir. Ona görə də mən düşünmürəm ki, bu şəfaətdir, nə bilim, kimdir, kimdir. Bunlar sadəcə olaraq işdən kənarlaşdırmadır. Bunların özü də bir az da istintaqa cəlb olunmalıdır. Hətta Rüstəm Usubovla Zakir Qaralovun da məsuliyyət dairəsi müəyyənləşdirilməlidir. Mütləq Zakir Qaralov Azərbaycan prokurorluq sistemində indiyə qədər bunun qədər cinayətkar ikinci bir adam olmur, biləsən. Dövlətin əmlakını mənimsəmək, o Bakı-Quba yolunu çəkib, bizneslə məşğul olub. İlk dikirdi, Akkord dikinti şirkəti ona dedi. Bəli, qeyri-qanun cinayətlər edib, olduqca ölkədə böyük cinayət hadisələri gizlədi və s. və s. Ona görə də bu Zakir Qaraoğlu, Fikrət Yusufoğlu, bunların hamısı mütləq istintaqə cəlb eləməlidir, cəlb olunmalıdır. Və prokuror işçiləri, məhkəmə işçiləri bilməlidir ki, bu cür ağır cinayətlərdə susmaq, bu cür ağır cinayətlə ötbas verilmək, bu cür ağır cinayətlə işləmək çox böyük məsuliyyətdir. Əks halda bundan sonra heç kəs deyə bilməz ki, bu cürədə orduya qarşı, lap tutaq dövlət məmurlarına qarşı, lap prezidentə qarşı belə cinayətlər olmaz. Heç kəs deyə bilməz. Çünki niyə? Cəzasızlıq yeni cəzalar üçün zəmin hazırlayır. Azərbaycanda günahkarların hamısı cəzalanmalıdır ki, hamı bilməlidir ki, əlində tutduğu vəzifədən sui-istifadə edib belə dövləti cinayətlər həyata keçirə bilməz. Və mütləq ağır cəzası olur. Deməli, indi hələlik əldə olan informasiya budur ki, tərtər hadisələri dövründə bu general-mayor Bəkir Orucu Beyləqan korpusunda qərargah rəisi olub və orada hadisələr baş verərkən qərargah rəisi kimi bu hadisələrin qarşısını almalıymış, lakin almayıb. İttihamlar da əsasən hələlik buna görə verilib, bu epizod üzrə. Burada şahidlər, bu tərtər hadisədə şahidlər var ki, onlar konkret generalların, hansı ki işgəncədə iştirak edən generalların adını çəkilir. Onlar hələ həbs olunmuyubdur. Eləcə də prokurorun özünün, Xanlar Vəliyevin şəxsən işgəncədə iştirak eləməsi ilə bağlı o tətər hazırlanan qurbanların neçəsi var ki, bu cürə ifadələr veriblər. Yəni, bugün əgər biz doğrudan da tətər hadisələrinə bağlı ədalətli bir tədqiqatın getdiyinə inanmaq istəyirsə, birinci növbədə adı çəkilən, haqqında şikayət olunan adamların hamısı istintaq məsuliyyətinə cəlb olunmalıdır.
Bəli. Deməli söhbət ondan gedir ki, həmin dövrdə Tərtər və Beyləqana Sərdar bəy 6 general ezam olunub. Yəni müdafiə nazirinə, baş qərargah rəisinə tabe olan generallar orada baş verən qanunsuzluqların qarşısını almayıblar. Yəni və bu, bunların bəzən adları da var, yəni adları məsələn. Burada sual olunmadı. Bu 6 generalları kim müəyyən edib? Məs bu nəyə görə bu 6 general? Və bu 6 generalların bir-birinə əlaqəsi müəyyən olunmadı və Tərtər hadisəsi ilə əlaqələri müəyyən, eləcə Rusiyanın əlaqələri müəyyən olunmalıdır. Bu adamların general olmasında kimlərin əli var? Bunların müdafiə nazirində yüksək vəzifələrə kimlər gətirib? Mən bir dəfə... Onlardan biri Nəcməddin Sadıqovun bacısı oğlu olub. Elə mən onu deyim, Nəcməddin Sadıqovun Orucov adında bir istefada olan general geri qaytarıb vəzifə verir. Bir Rusu geri qaytarıb vəzifə verməsi ilə bağlı vaxt ilə mən danışmıyorum. Hansı ki, hər ikisi də Azərbaycan üstündə böyük nöqsanlarca işdən çıxarılmış. Bütün bu məsələlər aydınlaşdırılmalıdır. Bütün bu məsələlər detallarına qədər, nəyə görə 6 general bir dənə namuslu adam çıxıb bu cinayəti ifşa eləmədi və yaxud da hadisə ilə bağlı. Yadınıza gəlir bir yəni bu da o ehtimalı gücləndirir ki, bunların hansısa bir işbirliyi olub. Ya daxildə, ya xaricdə. Bax, biz, bizim xalqımız da biraz yaxın yaddaşlıdır. Bir müdafiə nazirliyinin bir sabit generalı, hansısa hava hücumundan müdafiə qüvvələrinin komandanı. Dedi ki, gəldirə mənə dedilər ki, müdafiə nazirliyi. Bizim dəstəyə daxil olmalısın. Deyir, mən dedim ki, sən, mən sizin dəstəyinizə daxil ola bilmirəm. Deyir, onda mənə dedi ki, sən onda müdafiə nazirli sistemini işləyə bilməzsən, bir həftədən sonra məni qeyri-qanuni işdən çıxartdılar. Bu günə qədər həmin generalın verdiyi bu bəyanatı kimsə yoxlayıb, araşdırmayıb ki, o deyir, bizim dəstəyə daxil olmalısın. O dəstə nə dəstəymiş? O dəstənin qarşısında hansı vəzifə dururmuş, o dəstəyə kimlər daxil imiş və nəyə görə cinayətkar dəstə qalıb, həmin cinayətkar dəstəyə qoşulmayan namuslu vətəninə, xalqına xidmət edən bir general işdən uzaqlaşdırılır. Müdafiə naziri Zakir Həsənov bu məsələdə şəxsi rolu nədən ibarət? Yəni bunları biz niyə yadımızdan çıxardırıq abi? Aha, bu general açıq dedi ki, mənə deyiblər, gəl bizim bir qrupumuz var, qrupa daxil ol. Mən demişəm, daxil ola bilməm, deyiblər ki, onda sən müdafiə nazirli sistemində işləyəməzsən. Bu o demək ki, müdafiə nazirli sistemində Azərbaycan dövlətinin əleyhinə fəaliyyət göstərən bir qrup var. Bu generalın dediyi bunu sübut edir. Həmin qrup bu günə qədər ifşa olunmuyub. Kim gəlib buna təklif edir, gəl bizim qrupa daxil ol. O qrup hansı vəzifələri yerinə yetirməli idi? Nəyə görə Müdafiə Nazirliyində yüksək rütbəli generallar qrup yaradıblar? Əlfəz Elçi bəyin hakimiyyətdən getməsinə elə bizim orduda yaranmış o yadınıza gəlincə bəli. O bir qrup oldu da belə bir korpus komandiri dövlət ağası çıxdı. Bir neçə qrup adam birləşib bir qrup yaratdı, dəstə yaratdılar və dövlət çevriş elədilər. Yəni o qədər nəhəng burada cinayət var, açıq-aşkar, təkcənə elə Tərtər hadisələrlə bağlı deyil ki, bu generalın verdiyi ifadə kifayətdir ki, onlarla general həbs olsun və Azərbaycan ordusundakı xainlər ifşa olunsun, Rusiyanın və Ermənistanın maraqlarına xidmət edən adamlar ifşa olunsun. Azərbaycan ordusunda korrupsiya ilə bağlı yüzlərlə mətbuatda faktlar gəlir. Bu günə qədər Nəcməddinin korrupsiyası ilə bağlı, Zakir Həsənovun korrupsiyası, başqalarının korrupsiyası, bir dənə, 3-4 dənə yadınıza gəlir də bu onların maliyyə şöbəsi müdürü tutuldu generalı. Bununla da qutar. Necə ola bilər? Müdafiə nazirinin xəbəri yoxdur ki, onun tutar ki, maliyyə məsələləri mahvini bu qədər ağır cinayətlər törədir. Mən milyonlarla müdafiə nazirinə ziyan vurur. Bu ziyan neçə illər vurulur? Neçə il bu demək ki, bunun fəaliyyətində heç bir nəzarət yoxdur. Və yaxud da ən azı bunun cinayətdə kimləsə şərikdir ki, bu adam o cinayətləri törədir də illər uzun vəzifəsində qalıb, hələ biraz da yüksək rütbələr alır. Yəni bu bizim Azərbaycanda bu cinayətkarlığa yanaşma yanlışdır. Mətbuatda açıq aydın faktlar çıxır. General şahid kimi deyir ki, mən şahidəm ki, gəldilər mənə dedilər ki, belə bir cinayətkar dəstənin üzvü olmazsan. Mən demişəm, yox, məni işdən çıxardırlar. Heç kəs çağırır bundan sonra ki, abaram, sənə kim dedi? Kimdi o qrupa daxil olan adamlar kimlərdir? Onların vəzifəsi nə idi? Müdafiə Nazirinin rəsmi vəzifələrindən başqa onda da hansı vəzifəni yerinə yetirdilər ki, qrup təşkil eləmiş. Bütün bunlar hamısı dövlət təhlükəsizliyi ilə bağlı məsələlərdir. Necə ki Azərbaycan ordusu təmizlənmir, necə ki Azərbaycan ordusunda bu cür cinayətkar təsadüfi adamlar var, kimisə qohum olduğuna, general var, kimisə dost olduğuna görə general var. Mən bir iki misal çəkmişdim. Mənə məlumat vermişdi, Gəncədə bir gecə varı saxlayan adamı gətirib Azərbaycanda qadın o şeylərinin batalyonu nə idi? Ona komanda işi qoydular. O da ordakı əsgər qadınları başqa məqsədlərdən istifadə edir, əxlaqsız məqsədlərdən istifadə edir. Heç nə yoxlanılmır. Biz burada deyirik, faktlar bizə daxil olur, vətəndaşlar bizə müraciət edir, müdafiə nazirliyi içində olan adamlar, vətənpərvərlər, millətini, xalqını sevənlər. Bu barədə bizə məlumat verirlər, cinayətkar faktlarla bağlı, nə bilim, korrupsiya ilə bağlı, onunla bağlı. Biz bunları mətbuatda deyirik, televizorda deyirik, burada da qalır. Sanki
bu normal bir haldır və belə bu adamlar da bu cinayətlə sərbəst şəkildə məşğul olmalıdır. Deməli bizim tamaşaçımız Xan yazır ki, əks kəşfiyyat, kəşfiyyat özü Tərtər cinayətini törədənlərlə əlbir olublar. Kim qarşısını alacaqdı? Məsələ burasında əgər bizim əks kəşfiyyatımız da belə bir cinayətdə iştirak edibsə, kəşfiyyatımız da belə bir cinayətdə iştirak edib, onda Azərbaycan çox böyük bir təhlükə qarşısında, daxili bir təhlükə qarşısındayıq biz. Bizim üçün Ermənistan, Rusdan daha təhlükəli Azərbaycanın daxilindəki bu çətədir, bu müəyyən məqsədinə xidmət edən bu qrupdur. Bu qrup bu günə qədər bir şey olunmuyor. Sədər bəy, istintaqın bu şəkildə davam etdirilməsi, yəni nəticə etibarilə Tərtər işi üzrə yekun və obyektiv nəticəyə gəlməyə bir imkan verəcəkmi sizcə? Mənə elə gəlir ki, çünki bilirsiniz, üzr istəyirəm, bir müddət belə bir söz söhbət var ki, bizim istintaqçılara etibar eləmək olmaz, müstəntiqlərə qoy, Türkiyədən də bir qrup gəlsin, qoşulsun müstəntiqlərə, yəni belə bir ideyalar da vardır, əgər yadızdadırsa. Bilirsiniz, burada əgər dövlət başçısı bu məsələdə, bu cinayətin axıra qədər ifşa olunmasına maraqlı olsa, bu cinayətkarların dairəsi müəyyən edilməsi və bu cinayətkarların nə üçün bu hadisənin həll edilməsinə bağlı həqiqəti bilmək istəsə, bizə nə Türkiyədən müstəntiq lazımdır, nə Amerikadan, Azərbaycan müstəntiqləri, öz qardaşların əleyhinə olsa belə, öz ataların əleyhinə və özü obyektiv, qəti, net, hüquqi əsaslarına faktlar otağı qoyacaqlar. Yox əgər, dövlət başçısı bu məsələni buraxsa Müdafiə Nazirliyinin öhdəsinə, Respublika Prokurorluğunun öhdəsinə və yaxud da Ali Məhkəmənin öhdəsinə və yaxud da Hərbi Prokurorluğunun öhdəsinə, təbii ki, bu cinayətkar dəstə tamam ifşa olunmayacaq. Bu hadisə tamamilə müəyyən edilməyəcək, cinayətkarların dəstəsi müəyyən edilməyəcək, xeyli adam məsuliyyətdən kənarda qalacaq. Dövlət başçısı biz burada dövlət başçısının mövqeyindən, çünki Ali Baş Komandandır həm də eyni zamanda. Yəni Müdafiə Nazirliyindən də üstün bir hüquqi statusu var dövlət başçısının. Ona görə Ali Baş Komandan kimi bu orduda baş verən cinayətkarlığın bir vasitə tamamilə dəqiq araşdırılmasında maraqlı. İndiki halda mənə gələn, mənim aldığım təəssürat budur ki, İlham Əliyev maraqlıdır ki, bu cinayətkar dəstə tam ifşa olunsun. Burada başqa bir şey də var. Bilirsiniz, bu duran nəhəng cinayətkar dəstə ilə mübarizə aparmaq bəzən dövlət üçün çox ciddi nəticələr gətirə bilər. Ona görə də elə bilirəm ki, addım-addım burada tələsmək lazım deyil. Addım-addım bu cinayətkarların hamısını ifşa edib, cinayət məsələdə cəlb etmək daha düzgün taktikadır. Sədər bəy, deyək ki, doğrudan da Prezident İlham Əliyev həqiqətin üzə çıxmasında maraqlıdır, ortaya iradəsini qoyacaq. Amma bu işin sonunda ipin bir ucu gedib Rusiyaya dirənsə necə? Yenə də həqiqət zəfər çalacaq. Biz əsas məsələ bu deyil, biz Rusiyanı tutaq cəzalandıraq. Amma biz o xətti, ən azı o xətti kəsəcəyik. Biz tutaq ki, bu cinayətin ucu Rusiyaya bağlı olur, biləndən sonra, dəqiq sonra. Biz o kanalı kəsəndən sonra ən azı Rusiyadan bizə gələn ən böyük təhlükələrin birinə xilas olmuş olacaq. Yəni, vacib deyil, bizim indi elə bir gücümüz yoxdur, Rusiyanı gətirən məhkəmə qarşısında qoyar. Amma ən azı Rusiyanın xüsus dairələri tərəfindən idarə olunan adamlar uzaqlaşdırılacaq, cəzalandırılacaq və o kanal kəsiləcək. Bu da dövlətimizin təhlükəsinin təmin edilməsi üçün çox vacib bir məsələdir.